Dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində tam mərkəzdə Kristal bir yaşayış kompleksindən salamlayıram. Belə bir iki otaqlı mənzilimiz satışa çıxıb, hündür mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. 2 sürətli lifti var. Tam təmirlidir, bütün əşyaları ilə birgə satılır. İki otağa düzəlmədir. Evə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Evimizin giriş qapısıdır. Burada solda yerləşir evimizin sanuzeli. Bura evimizin yataq otağıdır. Gördüyünüz bütün əşyalar qalacaq. Burada belə bir eyvanı da var. Kombi aparatı burada quraşdırılıb. Çox səliqəli evdir. Ən əsası kupçalıdır. Burada başda mətbəximiz yığılıb. Alıb rahatlıqla kirayə də verə bilərsiniz, rahat yaşaya da bilərsiniz. Ümumi sahəsi 45 kvadratdan ibarətdir. Xırdalanın tam mərkəzində yerləşir. Kristal bir yaşayış kompleksində. Evimizin start qiyməti 89 min manatdır. Real müştəriyə endirim olunacaq. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın, kanalımıza abunə olmağı unutmayın.